Dövlət yol polisi qərb bölgəsində reydləri davam etdirir. Bu dəfə Qazax, Axsafa və Tovuzda əsayiş keşikçiləri qanunu pozan sürücü və piyadalara qarşı yoxlamalar aparıblar. Qazax rayon polis şöbəsi dövlət yol polisi bölməsinin əməkdaşları rayon ərazisində yol hərəkətinin təhlükəsizliyinin təmin edilməsi, piyadaların vurulması ilə nəticələnən qəzaların qarşısının alınması məqsədi ilə mütəmadi olaraq profilaktiki tədbirlər həyata keçirirlər. Növbəti reyd zamanı keçidlərdə piyadalara yol verməyən sürücülər müəyyən edilərək barələrində müvafiq tədbirlər görülüb. Yoxlamalar nəticəsində 20-yə yaxın sürücü məsuliyyətə cəlb olunub. Ağstafada da yol polisləri analoji nəzarət tədbiri təşkil ediblər. Təhlükəsizlik kəmərindən istifadə edilməməsi, avtomobillərin konstruksiyasında dəyişiklik və digər qayda pozuntuları aşkarlanan reyddə sürücülük hüququ olmadan avtomobil idarə edənlərə də rast gəlinib. Görülən qanuna müvafiq tədbirlərlə həmin şəxslər yol hərəkətində iştirakdan kənarlaşdırılıb, avtomobillərin müvəqqəti dayanacağı aparılıb, 15-dən çox inzibati xəta ilə bağlı protokollar tərtib olunub. Yol hərəkəti qaydalarına riayət edilməsinin təmin olunması məqsədi ilə həmçinin TOZ polisi yoxlamalar aparıb. Əsasən dayanma durma, piyada keçidlərindən istifadə, piyadalara yol verilməsi və digər zəruri qaydaların yerinə yetirilməsinə nəzarət edilib. Aşkarlanan qayda pozuntularına dair qanuna uyğun şəkildə tədbirlər görülüb. Reyd zamanı həm piyadalar, həm də sürücülər barəsində ümumilikdə 20-dən çox inzibati protokol tərtib edilib. Orxan Cəfərzadə, Ramil İmranoğlu, Qazax, Ağstafa, Tovuz.